Hal-hazırda kürün vəziyyəti çox e, bərbad vəziyyətdədir, belə demək mümkünsə. Bir neçə ildir ki, kürün e, səviyyəsi aşağı düşür. Suyun səviyyəsinin aşağı düşməsi Salyan rayonunun ərazisindən keçən hissəsində daha çox özünü biruza verir. Xüsusilə bu azalmalar 12 il bundan öncə baş verən daşqınlardan sonra müşahidə edilməkdədir. Çayda suyun səviyyəsi ilbəl azaldığından adalar, yarmadalar beləmələ gəlir. Su nasoslarının da tam gücü ilə işləməsi çətinləşir. Nəsillərdir küls halında yaşayıram. Kürün belə yatması qış vaxtı heç belə görməmişəm. Kür gün gündən aşağı gedir. Cəmaz əziyyət çəkir, döyərir yayda kür. Mütəxəssislər hesab edir ki, kür və Aras çayları üzərində su anbarları, hidrotexniki qurğuları tikilib quraşdırıldığından çaya istənilən səviyyədə su ötürülmür. Kürün ən çox qidalandığı kiçik Qafqaz dağlarında qar örtüyünün normal səviyyədə olmaması da azalmalara gətirib çıxarır. Bununla yanaşı çayda suyun səviyyəsinin aşağı düşməsinə digər amillər də öz təsirini göstərir. Kürdən su götürən kanallar torpaq kanallardır ki, bu da e, suyun itkisinə səbəb olur və bir də ki, qənaət etməmək, sudan qənaətlə istifadə etməmək. Bütün bunlar hamısı Kürdə suyun səviyyəsinin aşağı düşməsinə səbəb olur və bir səbəbi də qeyd eləmək olar ki, dağlarda e, çay e, dağ çaylarının suyunun aşağı düşməsi çayda İlbəyi suyun səviyyəsinin aşağı düşməsi ekoloji tarazlığın pozulmasına şərait yaradır. Mütəxəssislərin fikrincə, Kürdə yaranmış indiki vəziyyətlə bağlı hər hansı bir qapaqlayıcı tədbirlər görülməsə, gələcəkdə əhali çox böyük problemlərlə üzləşə bilər. Aysən Ələkbərova, Təyyar Nəsirli, Samir Qubadov, İTV xəbər, Salyan.